iyulun 4-də Azərbaycan Milli Elmlər Akademiyasının Milli Azərbaycan Tarixi Muzeyində Azərbaycan Milli Geyimləri olduğu kimi sərgisinin açılışı olub. Muzeyin direktoru Akademik Nailə Vəlixanlı bildirib ki, sərgidə Azərbaycanın, Gürcüstanın, İranın muzey və kolleksiyalarında aparılmış tədqiqatlar nəticəsində bərpa edilmiş 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində istər şimali, istərsə də cənubi Azərbaycanda mövcud olmuş geyimlərə aid 150-dən artıq eksponat, 20-dən artıq tam qadın və kişi geyim dəstləri, 70-dən artıq unikal rəsm və fotoşəkil, müvafiq tarixi məlumatlar həmçinin muzey tərəfindən müxtəlif illərdə nəşr olunmuş etnografik kitab və kataloqlar təqdim olunur. Təxminən il yarım, 2 il kolleksiyanın hazırlığına vaxt sərf olunubdur. Həm Cənubi Azərbaycan geyimləri, həm Şimali Azərbaycan geyimləri, Ermənistan ərazisində olan Azərbaycanlıların geyimi və Gürcüstan ərazisində olan Azərbaycanlıların geyimləri burada öz əksini tapıbdır. Burada ilk dəfədir Cənubi Azərbaycana aid olan geyimlər təqdim olunubdur. Təbriz geyimləri ayrıca. Ərəb, Sərab, Ərdəbil geyimləri var. Burada bir də şah sevənlərin geyimləri. Başqa bir yeniliyimiz ondan ibarətdir ki, biz ənənəvi, yəni öyrəşdiyimiz bölgələrdən başqa burada adətən göstərilməyən bölgələrin də paltarlarını təqdim edirik. Belə ki, burada Dərbənd paltarlarını görmək olar, Borçalını görmək olar, Kəngərli süvarilərinin paltarlarını görmək olar. Ondan sonra Təbriz, Ərdəbil əhalisinin, həmkinin rəssamların və fotoşəkillərin əsasında bərpa olunmuş İrəvan azərbaycanlılarının paltarları da burada görmək olar. Milli Azərbaycan Tarixi Muzeyinin və Milli Təhsil Texnologiyaları Mərkəzinin təşkilatçılığı ilə keçirilən sərgi oktyabrın 1-nədək davam edəcək. Lamiya Mustafayeva, Vüsal Vidayda oğlu, Ermin Laçınov, Azərtac.